30 il öncə bugünkü tarixdə müasir Azərbaycanın memarı, dahi şəxsiyyət, ümumilli lider Heydər Əliyev prezident seçkilərində xalqın etimadını qazanaraq Azərbaycan prezidenti seçildi. Bu əlamətlər günlə Azərbaycana yeni nəfəs gəldi. Uzaq görən siyasətçi, dövlətini və xalqını hər şeydən uca tutan, hakimiyyətə gərişi ilə dağılma təhlükəsində olan Azərbaycanı yenidən inşa edən ümummilli lider Heydər Əliyev. Ulu öndər xalqının, dövlətinin ona böyük ehtiyacı olduğu bir vaxtda prezident seçildi. Çünki hər kəs ona inanırdı. Elə buna görə də Heydər Əliyev 1993-cü il 3 oktyabr tarixində 98,84% səslə Azərbaycanın lideri oldu. Ulu öndər Azərbaycana xalqın israrlı təkidi və istəyi ilə qayıdanda dövlət anlayışı demək olar ki, yox idi. Xaricdən olunan təzyiqlər azmış kimi daxildə baş verən çaxnaşmalar vəziyyəti daha da gərginləşdirmişdi. İstər hakimiyyətdə, istərsə də orduda parçalanmaların miqyası gün keçdikcə daha da böyüyürdü. Naxçıvanda olanda mən getmişdim, bir dəfə görüşdüm, dedim ki, vəziyyət ağırdır Bakıda, niyə gəlmirsiniz, niyə kömək eləmirsiniz? Mənə o söz yadımdadır, mənə dedi ki, sən dostların, sən nə vaxt məndən kömək istədiniz ki, mən öz kəməyimi müzayiqə etdim. Gəldim burada rəhmətli Elçibəyə deyəndə bunu dedi, doğrudan belə deyir, dedim, doğrudan. Çağırsaq, gələr falan, yəni o vaxt artıq söhbətlər gedirdi. Ən ağır günlər də gəldi, xalqın iradəsini düzgün hesabladı. Xalqın xilaskarlıq misiyasını öhdəsinə götürən Heydər Əliyev 30 il öncə prezident olduğu Azərbaycan dövləti üçün bir çox layihələr həyata keçirdi. Öncə neft strategiyası ilə dünyada Azərbaycanı diqqət mərkəzinə çevirdi. Əldə olunan gəlirlə isə ölkənin iqtisadiyyatını möhkəmləndirdi, ordu quruculuğunda müstəsna xidmətlər gördü. İllər öncə görülən bu nəhəng işlərin sayəsində Azərbaycan bugün dünyadakı əsas güc mərkəzlərindən birinə çevrilib. Heydər Əliyev isə deyim ki, 20-ci yüzyılda Azərbaycanın getirdiyi ən böyük şəxsiyyətlərdən biridir. Biz ölkələrə bir yerdə getmişdik. Necə? Qarabağın Azərbaycanın xəritəsini əlində gəzdirirdi və dövlət başçılarını göstərdi. Bax, bu Azərbaycan, bu Ermənistan, bu da Qarabağ. Qarabağla Ermənistanın heç bir sərhədi də yoxdur. Bu bizim torpağdır, ətrafı da çevrəsidir və bunu danışır, o tarixi yaxşı bilir və izah edirdi. Bugün Müzəffər Ali Başkomandan Prezident İlham Əliyev ümummilli lider Heydər Əliyevin siyasi xəttini uğurla davam etdirir. Vaxtı ilə ulu öndərin təməlini qoyduğu, Prezident İlham Əliyevin həmin təməllər üzərində daha da möhkəmləndirdiyi qüdrətli ordumuz torpaqlarımızı 30 ildən sonra 44 günə düşmən tapdağından azad etdi, cəmi 23 saata isə antiterror tədbirləri ilə ərazi bütövlüyümüzü tam təmin etdi. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. Mənim üçün bunu bilin. Mən sizə deyirəm, öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etməkdir. Bundan sonra Azərbaycan heç kəsdən asılı olmayacaqdır. Ancaq özü öz taleyini hər gün həll edəcək və öz gələcəyini həll edəcəkdir. Ümummilli lider Heydər Əliyevin işıqlı xatirəsi hər zaman qəlblərdə yaşayır. Azərbaycanın bugünkü qüdrətinin əsaslarını yaradan məqsəd yönlü fəaliyyəti, xalq və dövlət qarşısındakı misilsiz xidmətləri hər bir Azərbaycanlının qəlbində əbədi yaşayacaq. Şəlalə Ağaşirinova, Samir Göylərli, ATV Xəbər.